Salam əziz izləyicilər, hər kəs xoş gördük. Gördüyünüz simental satılır, yanı balalıdır, altındakı bala dişidir, təmiz süni mayalanmadır, simentaldır gördüyünüz kimi. 20 litr gün ərzində təmiz süd verir, bala da, ana da ikisi də təmiz cinsdilər və sağlamdılar. Qiyməti 3700 manata deyilir, aşağı yerdə var, real alıcılar. Xahiş edirəm, əlaqə saxlasın. Hər kəsdən xahiş edirəm, videoları axıra qədər baxın. Bəyənin, like verin. Biz də videoları daha geniş çəkək. Gördüyünüz kimi, maşallah olsun, heyvan super heyvandır.